Salam əziz izləyicilər. Bu videoda Dövlət İmtahan Mərkəzinin 9-cu sinif şagirdləri üçün hazırladığı kimya sinif testindən əsas yarımqrup metalları mövzusunun A variantını izah edəcəm. Amma öncə fəaliyyət sualına baxaq, sonra A variantına keçərik. İçərisində su qaynadılmış çaydana yığılmış əlp xlorid turşusunda həll olursa, onun tərkibinə hansı duzlar daxil ola bilər? Bu duzların alınma reaksiyalarının və onların Floridlə qarşılıqlı təsir reaksiyalarının tənliklərini yazın. Öncə düşünməliyik ki, suda jodluq var. Eee, qaynadılma ilə aradan qaldırılan jodluq müvəqqəti jodluqdur. Müvəqqəti jodluğu əmələ gətirən duzlar kalsium hidrokarbonat və maqnezium hidrokarbonat duzları var idi. Bəli, suyu qayna qaynadanda temperatur bu duzların parçalanmasına sebep olur. Parçalanma zamanı kalsiyum karbonat ve magnezyum karbonat çöküntüleri yaranır ve erp şeklinde çaydanın dibine yığılır. Bir de elave olarak suyla karbon gazı da emele gelir. Erpin yaranma reaksiyası budur. Bir de deyir ki, ERP yığılan deyir, bu çaydana xlorid turşusu əlavə edirik. Gedən reaksiyaları yazmalıyıq. Deməli, kalsium karbonatın üstünə xlorid turşusu gəldikdə bilirik ki, xlorid turşusu karbonat turşusundan güclüdür, yen onu sıxışdırıb çıxara bilər. Yaranacaq kalsium xlorid duzu, yenə də karbonat turşusu suya karbon qazı şəklində ayrılacaq. Həmçinin magneziyum karbonatın da üstünə xlorid gəldikdə Eyni mexanizmlə maqnezium xlorid duzu və karbonat turşusu alınacaq. Bu oldu fəaliyyət sualı. İndi keçirik testlərə. A variantının 1-ci sualı boş xanalara uyğun birləşmələri yazın deyir. Deməli biz verilmiş maddələri qida məhsullarının konservləşdirilməsi, adi şüşə istehsalı və gübrə kimi istifadə olunduğunu müəyyən eləyəcəyik. Kaliyum xlor Silvindir bu gübrədir, kaliumlu gübrədir. Natrium xlor qida məhsullarının konservləşdirilməsi zamanı istifadə olunur, xörəyi duzudur bilirik bunu. Kalium karbonat külün tərkibində var. Yəni gübrə kimi istifadə olunur. Natrium karbonat vurulsun 10 molsu bu şüşə istehsal ondadır. Adi şüşə istehsalında və həminin Glauber duzu verilib 5-ci O da yenə A3 istisnaında istifadə olmа bilər. 2-ciyə <laughs> baxaq. XYZ metallarını müəyyən edin. Litium, natrium, kalium. Yəni e, yanmasından, oksigendə yandırılmasından alınan maddəyə görə bu metalları uyğunlaşdırmalıyıq. Baxın, X yananda superoksid alınır. Bu kaliumdur. Kalyumun oksijenle reaksiyasından kalyum superoksit alınır. Yani X oldu kalyum. Y yanında peroksit alınırsa bu da natriyumdu. Natriyumun oksijenle reaksiyasından natriyum peroksit alınır. Ve Z metali yanında oksit alınırsa bu da lityum olacak. Y'da natriyum yazak. Z de lityumdu. Lityumun oksijenle reaksiyasından lityum oksit alınır. Gəlsək 3-cü suala. Uzun müddət su qaynadılması üçün istifadə olunan elektrik qızdırıcısının üzərində ərp pəmərə gəlir. Biz də bu ərpin hansı duzlar olduğunu müəyyənləşdirməliyik. Bağlı fəaliyyət suallarını izah edəndə dedik ki, ərp kalsium karbonat və magneziyum karbonat duzlarıdır. Bəli, burada 2-ni seçəcəyik, bir də 4-ü seçəcəyik. Cavab 2 və 4. 4-cü sualda deyilir, reaksiya sxemində boş xanalara uyğun maddələrin formulunu yazın. Aha, su ilə hansı maddələrin reaksiyasından kalium hidroksid və hidrogen ala bilərik? Bu kalium metalının özü də ola bilər və ya xud hidridi də ola bilər. Bəli, aktiv metalların özləri də hidridləri də su ilə reaksiyaya girən zaman qələvi ilə hidrogen alınır. 5-ci sualda soruşur natriumun birləşmələrinin alovu, yox, natriumun birləşmələri alovu hansı rəngə boyayır? Sarı rəngə. Bunu ezbər yadda saxlamaq lazımdır. 6-cı sual cədvəli tamamlayın. Reaksiyaya daxil olan maddələr və reaksiya məhsullarını biz tapmalıyıq. Alüminiumun amalqaması aktivdir, su ilə aktiv metallar kimi reaksiya daxil olacaq və alınacaq alüminium hidroksidlə hidrogen qazı. Necə nice ki, natriumun su reaksiyasından, məsəl üçün, natrium hidroksid ve hidrogen alınır, Kalsiyumdan kalsiyum hidroksit ve hidrogen alınır, eləcə də amalgama olan alüminyum aktif metallar kimi hasse gösterir. Alüminyum oksidin sulfat turşu su reaksiyasında mübadilə baş verir. Alüminyum sulfat tuzu alınır Ve su əmələ gəlir. Üçüncü reaksiya alüminyumun magnititlə reaksiyası, yəni bir adı magnetitdir, bir adı dəmir yanığıdır və yaxud dəmirin qarışıq oksidi də deyə bilərik. Bu maddə ilə alüminiumun reaksiyasından alınacaq alüminium oksid və dəmir. 4-cü reaksiya. Alüminium hidroksidin natrium hidroksidlə məhlulda gedən reaksiyası. Baxın, burada məhlul var. Bu zaman birləşmə reaksiyasıdır və kompleks duz alınır. Natrium tetrahidroksoalminat duzu alınır. Əgər bu reaksiya ərintidə getsəydi, məhlulda yox, temperaturda getsəydi məsələn, burdan natrium alüminium O2, natrium metaalminat duzu alınacaqdı, bir də su alınacaqdı. Amma hal-hazırda reaksiya məhlulda gedir deyə kompleks duz alınır. 7-ci sual: Elvend diaqramında uyğun bəndləri qeyd edin. Verilmiş reaksiyalarda nə baş verir? Kalsium oksidin su ilə reaksiyasından aşağıda yazıram, kalsium hidroksid alınır. Alüminiumun maqnititlə reaksiyasını yuxarıda yazmışıq, bir də aşağıda yazıram. Alüminium oksid və dəmir əmələ gəlir. İndi baxaq. Eksotermik reaksiyadır. Hər ikisi eksotermik reaksiyadır. Bu ortaya aid olacaq. Niyə? Birleşmə reaksiyası birinci reaksiyadır. Bu ekzotermikdir. Əvəz etmə reaksiyalarının da demək olar ki, çoxusu ekzotermik reaksiyalardır. Həm də biz e, bu reaksiyadan enerji ala bilirik. İkinci reaksiyadan söhbət gedir. İkidə deyir əhəngin söndürülmə reaksiyasıdır. Bəli, bu birinci reaksiyaya aid olan bir müddəadır. Kalsium oksid sönməmiş əhəngdir. Reaksiyadan kalsium hidroksid alınır ki, o da sönmüş əhəngdir. Yəni bu reaksiyanın söndürülməsi deyə bilərik. 3-də deyir, reaksiyadan bəsit maddə alınır. Görürük ki, ikinci reaksiyadan dəmir alınır. Bu bəsit maddədir və 4-cüdə deyir, əvəzitmə reaksiyasıdır. Bu da yenə alüminiumun dəmir yanığı ilə olan reaksiyaya aid olan bir müddəadır. Keçək situasiya suallarına. Nə deyir situasiyada? Şagird suyun qodluğunu Aradan qaldırılmasını əyani olaraq yoxlamaq üçün stəkanında götürülmüş dəniz suyu üzərinə susuzlaşdırılmış soda məhlulu əlavə etdi. Bu zaman su bulandı və tədricən stəkanın dibində çöküntü əmələ geldi. Hesablama göstərdi ki, dəniz suyunun cəllığı 10 millimol/litr idi. Çöküntünün alınmasına səbəb olan iki metal ionlarını yazın. Bunlar təbii ki, suya cəllıq verən Kalsium 2 müsbət və maqnezium 2 müsbət ionudur. 9-da deyir, jodluğu yaradan hər iki metalın xlorid duzudusa, çökmədinin alınması reaksiyalarının tənliklərini yazıb rəmsallaşdırın. Aha. Kalsium xlorid plus situasiyada deyildi ki, eynirik susuzlaşdırılmış soda məhlulu əlavə edirik. Yəni susuzlaşdırılmış soda natrium karbonat. Burada mübadele baş verir. Kalsiyum karbonat çöküntüsü ve 2 mol natrium klorid yaranır. Hemçinin sağ taraftan yazıram reaksiyanı yeri yoktu çünkü. Eyni reaksiyaya magnezyum klorid plus natrium karbonat. Yani kalsiyumun yerine magnezyum koysak yine de düz alınır. Bu defa magnezyum karbonat çöküntüsü ve 2 mol natrium klorid duzu emele gelecek. Böyle. Ona baxaq. 1 ton suyu tam yumşaltmaq üçün neçə qram natrium karbonat lazım olduğunu hesablayın. Baxın, burada deyir ki, dəniz suyunun çodbuluğu 10 millimol bölünsün litrdir. Millimol 1 molun 1000-də 1-i deməkdir. Litrdə tonun 1000-də 1-i deməkdir. Onda biz deyə bilərik ki, əgər 1 litrdə 10 millimol maddə varsa, yəni suya çodbuluq verən maddədən söhbət gedir. Onda bu o demək idi ki, 1 tonda da 10 mol maddə var. Yəni kalsium xloridlə maqnezium xlorid qarışığından söhbət gedir. İndi baxaq. Baxın, 1 mol kalsium xloridə 1 mol natrium karbonat lazımdır. Həmçinin 1 mol maqnezium xloridə yenə 1 mol natrium karbonat lazımdır. Onda deyə bilərəm ki, 10 mol duza da yenə 10 mol natrium karbonat lazımdır. Natrium karbonatının əməri 106dısə, 10 mol natrium karbonatın kütləsi nə qədər olacaq? 1060 qram olacaq. Belə. 11-ci sual. Qələvi metalların ümumi elektron formulunu müəyyən edin. Qələvi metallar 1A yarım qrupunda yerləşən metallardırsa, ümumi elektron formulu da ns1 olacaq. 12 Verilmiş ionların Protonlarının fərqi ilə elektronlarının fərqinin cəmini müəyyən edin. Baxın. Protonların fərqi 19 - 11 8-ə bərabərdir. Natrium müsbətin 10 elektronu var, kalium müsbətin 18 elektronu var. Deməli 18 - 10, yəni elektronların fərqi də yenə 8-ə bərabərdir. Biz də bu fərqlərin cəmini müəyyən etməliyik. 8 + 8 cavab 16-dır. 13. Atom radiusları artır. Söhbət 1A yarımqrup elementlərindən gedirsə, biz bilirik ki, yarımqrup daxilində, qrup daxilində yuxarıdan aşağı gəldikcə radius artır. Yəni biz bu metalları yuxarıdan aşağı düzməliyik. Lityum, natrium, kalium, rubidium, sezyum, fransium. Cavab A bəndidir. Natrium, kalium, rubidium yuxarıdan aşağı düzülüşdür. 14-də deyir, hansı metalın ionlaşma enerjisi ən kiçidir? Bəli. Yenə qələvi metallar verilib və bilirik ki, yuxarıdan aşağı gəldiksə ionlaşma enerjisi azalır. Deməli, ən aşağıda olan seziyumun ionlaşma enerjisi ən kiçik olacaq. 15 təbii mineralı müəyyən edin. Natrium sulfat vurulsun 10 molsu, Glauber duzudur. Bəli, təbii mineraldır. İkincidə natrium xlorid, xörək duzu və ya xud digər adı ilə qalit mineralı. Bəli, bu da təbii mineraldır, amma Natrium hidroksid təbiətdə tapılmır. Cavab 1 və 2, B variantı. 16. Hansı qələvi metal daha güclətli redüksiya edicidir? Yuxarıdan aşağı gəldikcə redüksiya edicilik artırsa, sezyum ən aşağıda olandır. O ən güclətli redüksiya edici sayılacaq. 17. Hansı reaksiyalar mümkündür? Natrium peroksidin natriumla reaksiyasından bəli, natrium oksid alınır. Həmçinin kalium superoksidin kaliumla reaksiyasından kalium oksid alınır. 1 və 2 doğrudur. Natrium su ilə reaksiyaya girəndə natrium oksid yox, natrium hidroksid alınmalıdır. 3 səhvdir. Və həmçinin 4-cü də səhvdir. Çünki kalium da aktiv metaldır və su ilə reaksiyadan kalium oksid yox, kalium hidroksid alınacaq. 1 və 2 doğrudur. Cavab B. 18. 2-ci qrupun əsas yarımqrup metallarını müəyyən edin. Berilium, maqnezium, kalsium, stronsium, bariyum, radiyum bunlar B variantındadılar. Cavab B-dir. 19-da deyir, qələvi torpaq metallarını müəyyən edin. 2-ci A qrupunda yerləşən kalsium, stronsium, bariyum, radiyum qələvi torpaq metalları sayılır. 20-də deyir, hansı əsas, adi şəraitdə suda həll olmur? qələvi və qələvi torpaq metallarının əsasları suda həll olur, amma maqneziumun əsası suda həll olmayacaq. Növbəti sifət: Hansı duz suda yaxşı həll olur, deyir. Burada bütün duzlar sulfat duzlarıdır. Sulfat turşusunun 5 duzundan başqa digər duzlar suda yaxşı həll olur. Həmin 5 duzu yazıram. Gümüş bir sulfat və kalsium sulfat çox zəif həll olurlar. Stronsiyum sulfat, baryum sulfat və qurğuşun 2 sulfat. Bunlar ümumiyyətlə həll olmurlar. Yazdığım bu 5 duzun içində maqnezium sulfat yoxdur, deməli o, yaxşı həll olur. 22. 2-ci qrupun əsas yarımqrup elementlərinin normal halda ümumi elektron formulunu müəyyən etməliyik. Təbii ki, Y variantı üstəki elektronları toplayanda 2 olmalıdır. NS2 NP0. 2 ilə 0-ın cəmi 2 oldu. 23 hansı reaksiyalar mümkündür? Qələvilər qızdırıldıqda parçalanmırlar. Yəni 2 və 4 səhvdir. Başqa sözlə desək, qələvi metallar və qələvi torpaq metallarının əsasları parçalanmırlar. Digər əsaslar parçalanıb bilirlər. 1 və 3 düzdür. Cavab A olacaq. 24'te değil ikinci grupun esas yarım grup elementlerinin heyecanlanmış haldaki elektron formülünü müeyyen edin. Normal halda ns2 np 0dı Ama heyecanlansa s yarım seviyesinden bir elektron p'ye keser. ns1 np1 olar. Cevap s varyantı olacak. 25 <laughs> 3 mol Kalsium hidrid suda tam əl olduqda neçə mol hidrogen ayrılır? Yazıram reaksiyanı. Kalsium hidrid plus su alınır kalsium hidroksid plus hidrogen. Əmsallaşdırsam suya 2 verməliyəm. Bir də deməli hidrogenə də 2 vermək lazımdır, düzdürmü? Bəli. 3 mol kalsium hidriddən neçə mol hidrogen alınar? Baxın, 3 mol kalsium hidriddən x mol hidrogen alınır. Amma reaksiyadan görünür ki, 1 mol kalsium hidriddən də 2 mol hidrogen alınır. Tənəsəbi belə quracam. 1-dən 2 alınırsa, 3-dən x, x da bərabər olacaq 6-ya. B variantı doğru cavabdır. 26 Eylər Venn diaqramına uyğun bəndləri müəyyən edin. Elektrometallurgiya üsulu ilə alınır. Kaliyum, alüminium, hər ikisi Aktiv metallar, bir də alüminium elektrometal olur ki, su ilə alınır sənayədə. Sabit valentlidir yenə hər ikisi. Kalium 1, alüminium 3 valentlidir. Amfoter metaldır alüminium. 5 dənə amfoter metal var: qalay, qurğuşun, berilium, alüminium və sink. Qələvi metaldır bu da kalium olacaq. 1A yarım qrupunda yerləşən metallar qələvi metallardır. 4 1 2 3 cavab E oldu. 27-ci sual 48 qram natrium hidrid 56 qram suda həll edilərək natrium hidroksid məhlulu hazırlanır, reaksiya mənə veriblər. Məhlulun kütləsini tapmalıyıq. Baxın. Natrium hidrid + H2O natrium hidroksid + H2 Normalda Natrium hidrid 24'dür, su 18'dir, bir molun kütləsi. Natrium hidroksid 40'dır, hidrogen də 2'dir. Yəni 24 qram natrium hidrid 18 qram su ilə reaksiyaya girəndə 40 qram natrium hidroksid alınır, 2 qram hidrogen alınır. Bizdə 48 qram natrium hidrid var, 56 qram su var. Baxın, 48 24-dən 2 dəfə böyükdür. 18-dən 2 dəfə böyük rəqəm 36-dır. Deməli bizə 48 qram natrium hidridlə 36 qram su lazımdır. Suyumuz daha çoxdur. Yəni sudan 20 qram artıq qalacaq. 20 qram su qalır. Natrium hidrid bitir. 18 qram su 24 qram natrium hidridlə reaksiyaya girsə 40 qram natrium hidroksid alınır. Amma biz də görürsüz yuxarıdakı rəqəmlər aşağıdakılardan 2 dəfə böyükdür deyə Natrium hidroksidün üstünə 80 yazıram, yəni 80 qram natrium hidroksid alınır və 4 qram hidrogen qaz halında ayrılır. Və salam, qabda artıq natrium hidrid yoxdur, hidrogen yoxdur. Nə var bəs? 20 qram su var, 80 qram natrium hidroksid var. Məhlulun kütləsi olacaq 100 qram. Qatılığını soruşsaydı 80/100 * 100 O olacaktı 80 faiz. Faizli katılık. 28. Reaksiya ansı hansı ifadeler doğrudur? Bu reaksiyadan alınır kalsiyum karbonat çöküntüsü. Başka ne alınır? Bəs. Kalsiyum karbonat plus natrium hidrokarbonat alınır. Hansı ifadeler doğrudur? Çöküntü alınır mı? Alınır. Neitrallaşma reaksiyasıdımı? Xeyr. Neitrallaşma reaksiyası əsasla turşu arasında gedir, normal duz və su alınır. Burada iki duzun reaksiyasıdır, neitrallaşma deyil. Suyun müvəqqətici odluğunun aradan qaldırılmasında istifadə olunur. Bəli, soda üsulludur bu. Həm bu üsullardan həm müvəqqətici odluğu, həm də daimi odluğu aradan qaldırmaq üçün istifadə edirlər. 4-də deyir suyun daimi çoddluğundan qaldırılmasında istifadə olunur. Yox, bu reaksiya müvəqqəti çoddluqdur. Yəni kalsium hidrokarbonat daimi çoddluğu yox, müvəqqəti çoddluq əmələ gətirir. Yəni 4 səhvdir. Amma natrium karbonatdan həm müvəqqəti çoddluğu, həm daimi çoddluğu aradan qaldırmaq üçün istifadə edirlər. Məsələn, daimi çoddluq əmələ gətirən kalsium xloridə Natrium karbonatla təsir eləsək, bəli, burada da cəllığı aradan qaldırmaq olacaq. Kalsium karbonat və natrium xlorid alınacaq. 1 və 3 doğrudur. 29 hansı kimyavi formulalar doğru deyil? 1-ci doğrudur. Çünki HSO4 turşu qalığı 1 valentlidir, həmçinin kalium da 1 valentlidir. 2-ci doğru deyil, əslində 3-cü doğrudur. Baxın, PO4 H3PO4 turşusunun qalığıdır. Yəni 3 valentlidir. Çünki 3 hidrogen silinib. Maqneziyum da 2 valentlidir. Maqneziyumun valentliyi turşu qalığının ayağına yazılır. Turşu qalığının valentliyi də maqneziyumun indeksinə yazılır. Yəni maqneziyum 3 PO4 2 doğrudur. 4-cü də doğrudur. Alüminium PO4 çünki hər ikisi 3 valentlidir. Metal da qalığıdır. Bakın yazın burada. h 3 po 4ten 3 hidrogen sildik de kalan kalık olur 3 valentli. Hemçinin alüminyum da 3 valentli olduğuna göre alüminyum PO4 düz yazılıştı. 5. Kalsium hidrokarbonat düz değil. Niye? Çünkü h 2 co 3 karbonatın duzudur. 1 hidrogen sildik de kalan kalık 1 valentli olur. Kalsium metali isə 2 valentlidir. Ona görə bu qalığı mötərizəyə alıb 2 yazmaq lazım idi. 6-cı da doğru deyil. Bu 2 qat duzdur. Yəni 2 qat duz yazmaq istəyiblər. Kaliyum alüminium SO4. H2SO4 turşusunun duzudur. 2 hidrogeni sildikdə qalıq olur 2 valentli. Kaliyum 1-dir, alüminium 3 valentlidir. İkisinin cəmi 4 valent eləyir. Deməli bunu mötərizəyə alıb Bura 2 yazmaq lazımdı ki, düz olsun. 30-cu sual uyğunluğu müəyyən edin. Verilmiş metallara baxaraq onların yanmasından alınan məhsula görə uyğunluğu müəyyən etməliyik. Dəmirin oksigenlə reaksiyasından alınır Fe2O3. Belə bir reaksiya yoxdur. Natriumun oksigenlə reaksiyasından natrium peroksid alınır. Bəli, 2-yə B uyğun gəlir. Alüminiumun oksigenlə reaksiyasından alüminium kiO3 alınır belə bir reaksiyada yoxdur. Litiumdan oksid alınır, litium oksid 1-ə aid olur. D və kalyum yanında kalyum superoksid alınır ki, o da 3-ə uyğun gəlir. Beləliklə bütün testlərin izahı başa çatdı. Növbəti videolarda görüşənədək, hələlik.